6 Kasım 2038. Aha, bu Markus'u əhatə elədilər buradakı ağıllı androidlər. Mən Trigintaseptem, Trigintaseptem kanalına baxırsız. Siz kimsiniz? Qaçaqlar. Sənin kimi. Mənim adım Josh'dur. Mən Simon'ım. Nord. Yol android Jericho sığınak. Jericho. Bu Jericho'dur. Ay, qul olmaq istəməyənlər üçün sığınacaq. Yol android sığınak, sığınak. Başa düşmürəm. Mən bilirdim ki, Jericho androidlər azad olduğu yerdir. Bəli, biz azadıq. Sən başqa bir şey gözləyirdin, amma yenə də azadlıq budur da, yəni. Bizim sahiblərimiz yoxdur. Yol. Və yol elə qurulub ki, ancaq android görə bilsin, gələ bilsin. Jericho ancaq bizi kimilər tapa bilər. Əşyalar, işarələri deyir ki, tapa bil, oxuya bildin, çünki bizimkilərdən biri sənə açarı verdi. Başa düşürəm sənin hisslərini. Amma heç belə azaldığın da olmayıbdır sənin. Açıq doğrudan, karamsar, kayıb doğrudan. Qaranlıqda oturub möcüzə gözləmək. Mən belə azaldığı görmürdüm. Bizdə. Sən də bizim kimi itmisən. Biz bunu seçməmişdik. Amma məcburuq sağ qalmağa. Burada güvəndəsən. İstədiyin qədər burada yaşa bilərsən. Lucy'nin yanına get. Bəlkə faydası dəyər. Lucy kimdir? Lucy zad nədir? Nəsə, bir daha mən Trigintaseptem və Detroit Become Human seriyasına davam edirik uzun aradan sonra. Bəli, tətildə idim, bekar deyildim, baş qarışıq idi. Dincəlməklə ona görə də risk itdim, da doğrusu risk yox da toplumda paylaşmışdım, amma çoxunuz görməmsiniz. Və nəhayət qayıtdıq. Deməli, keçən bölümlərdə Markusdan gəldik, burada Jerihonu tapdıq, düşdük. Box gibi aşağı deyəsən səhv eləmirəmsə, yoxsa səhv xatırlayıram, neysə. Və bu androidlərin arasında düşdük. Bunlar da bizim kimi qaçaqdılar, bizə bunlardan biri açar verdi. Buranı tapa bilməyimiz üçün yadınızda da zibillikdə xiyarın bir əlimizdən tutdu, bax o. Konuş. Deyirlər ki, insanlar da ölməkdən qorxur. Sən də ölsən. Bilirsən ölümdən sonra nə olacaq? Yox. Bilmirəm. Hə, mən yaxınlarda öyrənəcəm. Adın nədir? Markus. Markus. Nə olub az sənə? Aha, nəsə ötürür. Aa, köhnə modeldir. Sənlə şad oldum tanış olmağa. Markus. Vso, öldü. Öldü. Qələt elədi, əl vurduğu, öldü sırası. Maniken kimi özdə. Nəsə, su, getdi, bu rəhmətli oldu. Bu nədir, ateş yak. Gözləyəm, ateş yakaq görək. Niyə yaktım bilmirəm, burası yakıram da yəni. Bacaram deyə yandırıram. Ümid edirəm, içində android yox idi, oturmamışdı. Deyəm, burada kimsə var, bundan danışmaq olmur. Gözə, orada bir dənə xiyar... Ah, konuş, davay. Bu da ölmək üzərə düşü. Vəziyyətin pisdir, hə? Diagnostika proqramı işləmir. Həm də ki, işləsəydə çox da bir xeyir olmazdı. Nə olub əsə? Maşın... Əylənmək üçün maşının arxasıca sürüklüyürlər. Sönmək istəmirəm. Yox. Sönmək istəmirəm, yəni ölmək istəmirəm, deyir. Əylənmək istəyən adamlar prosta kəndir dolayıb bunu maşının arxasıca sürüklüyürmüş. Biz günə qoyublar ona görə də. Bundan danışa bilirəm, yox. Bundan danışa bilirəm, yox. Gözdə orada deyəsən bir dənə əsdə var. Gedim ancaq yetimlərlə danışım, can verən yetimlərlə. Demə orada biri top oynayır.
Orada kimsə zaryatka qoyublar, elə bil bunları hamısı. Elə bil hamısını zaryatka qoyublar, hansısa rozetkanın dibində fikir verin. Hələsi bir küncdə. O öldü heç, sonra getdi. Buna danışa bilmirik. Bu kimdir? Uşaq? Uşaq da var burada, yəni robot uşaq. Robot uşaq da olur vəbşi. Kim ya robot uşaq istəsin ki? Lazımsız olanda zibilliyə atdılar onu. Biz onu tapana qədər gəzirdi orada burada. Onlar öləcəklər biz onlara köməyi tapmasaq. Onların hamısını mavi qan və biokomponentlər lazımdır. Sönənlərdən nə bacarıqsa götürürük, amma yenə də çatmır. Və onları necə xilas edə bilərik? Heç cür. Yavaş yavaş ölürük deyir. Hə, zor. Ona yada prosta oturmuş gözləyir sizə ölümünüzü. Bu ofisant idi görünür. Deyən. A, deyən biz belə bir şey edə bilirik, deyən. Biz baxış bucağını nə ilə dəyişirdik, yadımdan çıxdı. Hə, bu. Şıx, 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 şıx. Ateş yak. Deyəsən bütün ışıqları yandıra bilirəm, ha? Gözlə. Qızla danışa bilirəm. Orada bir dənə də yandırmalı yer var. Burada da bir dənə yandırmalı yer var. Orada da nəsə südə var. Gözlə görüm. Prosta elə belə yoxlayıram. Görüm hamısını yandırsam nə olur yəni. Bəlkə ətraf ışıqlanacaqdı. Deyəcək, davay qızışın robotları. Davay, üsyan elin zad zırt pırt. Bunun tez-tez yerməyi yoxdur elə. Bu da belə. Ah! Yandırdım, robotlar isinməyə gəldi. Deyəm, mən bunu yandırmasaydım, bunlar özləri bacarmırlar bunu. Qəribədi. Çox qəribədi. Gəlin belə gözləyin, burada nəsə açılacaq bir şey var burada. Sonra da gəb qızla danışarıq. Ya qızla birinci danışaq. Bunun adı nədir? Mən bilmirəm axı, bunu birinci atsam nə olacaq? Qutu zatən boşaltılmış. Aa, əşyalardır, biokomponentlər. Qutu onsuz da boş idi deyir. Cyber Life, analiz elə. Cyber Life deposu və Restorans Bulvarı, Detroit, Michigan. Aha, demək ki, ev əşyaları itirə uğrayacaq. Rota hesablanıyor. Lucy Bull, Yerixoya kəşf et. Bir dənə də qapalı bir şey var. Niyə? O niyə qapalıdır? Nə eləməliydik ki, eləməmişik? Qəribədir. Nə istəyə bundan danışaq? Yəqin bundan danışmalıyıq sonra. Bu Lucy-dir, hə? Lucy, salam. A, yox, Nord-dur bu. Nord, salam. Nə qədər oldu? Nə vaxtdan buradasan? 4 həftə, 3 gün, 11 saat. Qaçanda yerim yox idi. Yerixon da elə bir pis variant deyil. Sən. Bura gəlməmişdən əvvəl kim idin, nə işləyirdin? Nə marağın var sənin? Ah, əsəbləşdim mənə robot. Niyə? Niyə əsəbləşsən ki? Mən sana vardım ki. İt qızı it. Yaralı, yedək parçalar. Yerixo. Buranı kim qurdu? Heç bilmirdi Jojo kim. Amma yəqin bədəni buralarda ardaca bir yerdədir. Buranı quranın. Rahatlıq əldə eləmək üçün gəlmişdinsə, burada səhv yerə gəlmişsən. Gözdə deyən, qızla yedək parçalar danışmaq istəyirdi. Ayda, qız mənə əsəbidir, niyə mən nə verdim ki? Şey, mən yadıma düşdü. Woman, woman, eləyirək, woman. Gülürək, o yadıma düşdü. Deyən, buradakılar sönüb, niyə? Qutarıb zaryatkaları. Yatıl... Aa, yox, yatırlar. Buradan sonra nə ayırmalıyım? Lucy bul. Lucy, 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 Lucy. Lucy mən arada bulum indi Lucy-ni.
Aha, o tərəfdə keçid var ha, keçid. Deyəm, bununla danışma mənası yoxdur. Danışmaq olmur onsuz da. Deməli gedib Lucy ilə danışmalıyıq. Mənə elə gəlir ki, biz hücum eləyəcəyik harasa ki, gedib detalları oğurlayaq. Çünki, ah, Lucy. Salam mələk. Kabelə taxılıdır. Lucy? Sən Lucy sən? Otur. Oturdum. Çox qorxulu da deyim sizə, Lucy. Göstər mənə. Nə yaz? Ha, nəyi göstərirəm ona? Ah, yaram var mənim. Gözdə görüm. Qanamayı, dən, deyə yaram bağlamaq lazımdır. Uyda. Hansı robot hiss eləmirik? Aha. Robota bax, işini bilir. İç bunu. Aa, mavi qan. Cyber Life. Bir nəfəsə. Gücümüzü bərpa elədik, elə bil ki, mavi qan ona görə lazımdır. Sistemlər yaxşı işləsin deyə kalk. Əlini mənə ver. Əlini mənə bəstərəcək. Bunlar belə məlumat mübadiləsi eləyirlər. Qoy görə bu nə deyəcək? Karib dənizin piratlarındakı Kalipsoya oxşur bu arada biraz. Sən hər şeyin var idi. Və hər şeyi itirdin. Cəhənnəmi gördün və cəhənnəm indi sənin içində yaşayır. Sənin qəlbin titriyir. Bir hissəsi işıq, digər hissəsi qaranlıq. Amma nə qalib gələcək? Sənin hər bir addımın taleyini müəyyən eləyir. Şo, elə bu. Simona bir plan təklif elə. Aa, dedim də gördünüz. O söhbət. O söhbət. Simona deyəcək ki, Simon, dava getdiyi əşyalar var orada, gedək uğurayaq. Nədir burdakılar rahat yaşasın deyə. Konuş. Simon da zaretkada. Çıxar deyə kabeli. Simon, bilirəm zapçartlardan əldə edə bilərik. Cyber Life-ın depoları var, babşam, skladları var. Onlar qoruma altındadır, deyir. Girib burası istədiyimizi götürə bilmərik. İnsanlar imkan verməzlər. Ona görə də icazə almayacaq. Silahımız yoxdur. Olsaydı belə bilmirik dalaşmağı. Biz döyüşsüz oğurlayacaq hər şeydir. Bizi öldürəcəklər orada, ola bilər. Amma prosto burada oturub ölümü gözləməkdən daha yaxşıdır. North, deyir, tarafsız. Mən sənənəm. Dəyər, deyir. Yaxşı. Sö, bunların xəsiyyətini başa düşdüm. Bunlar üsyancıdırlar. Üsyankar dağılır, oxusu. Bunlara üsyankar şeylər təklif eləsəm, mənlə araları yaxşı olacaq. Məsəl üçün, Nord. Nord bizdə xəsiyyət elədi ki, onu çox sorğu-sual eləməyəsən. Ona prosto yaşamağı təklif eləyəsən. Çünki Nord, Nordun hərəkətindən bilinir ki, yaşamaq istəyir, yaşamaq. 6 Kasım 2038. Qızla, qızla qız. Alice mesafeli. Başa düşmədim. Sıcaq idi axı bununla aramız. İt qızına bax, dədəsini öldürdüm. Amma zato paltar verdim də ona. Yox, paltar vermədim, heç nə vermədim. Elə də deyirəm ki. Hələ məsafəli olmağa yaxşıdır. Qız mənə zəhləs getməlidir. Burası oradır. Nə, haradır bura? Aç görüm. Burada nə itimiz azıb? Qorxulu yerdir. Bura bizə kim göndərdi bura? Bizə xatırlamıram əvvəlki bölümlərdən.
Deyəsən robot demişdi ki, bura gəlin, hə? Sən ləzzət eləmir mənə bura, amma yaxşı. Işıq yanırsa deməli kimsə var. Zil. Bir də zil. Aha. Zlatko, siz, sənsiz, sizsiz, siz kimsiz? Mənə dedilər ki, kömək eləyə bilərsiz. Bilmirəm kim dedi bunu, amma səhv yerə gəlmişsiniz. Üzr istəyirəm. Gözləyin. Həqiqətən də köməyinizə ehtiyacımız var. Gəlin içəri. Nəsə qəribədi, nəsə qəribədi, heç ləzzət eləmədi. Amma sağ olsun. Ört qapını, çox qədim və çox varlı ev oxşuyur. Deyib, keçin içəri, utanmayın. Bayaq qovurdu nə bizi? 10 saniyə bundan əvvəl. Luther, xahiş edirəm, xanımlara kömək ilə soyunsunlar paltarlarını. Qorxmayın bu yekə gədədən. Bu Luther mən kömək elədiyim bir androiddir. Bir yerdə daha eləncəlidir. Bu böyük evdə, qaranlıq evdə. Luther əsl döyüşçü yoxşu ilə fikir verin. Onu biraz qəribə yerir. Dub də elə bil. Keçin. Öz evinizdəki kimi. Bu, nə pis şəkildə. Mənim haqqındardan bildiniz. Biz Android gördük. O dedi ki, siz kömək eləyəsiniz. Başa düşdüm. Deviantsan? Bə qız? O insan. Və? Sizə təhlükəsiz yer lazımdır. Harada ki, yeni həyat yaşayasınız. Eşitmişəm, Kanada yaxşıdır bu dövrdə. Çox zor təbiəti var. Elə genişdir ki, təmiz hava. Və Android qanunları yoxdur. Yeni başlanğıcsınız, ideal bir məkan. Hə, biz elə də istəyirdik. Əlbəttə. Mən sizə kömək eləyəcəm. Amma trekerdən... Trekeri, və üçün... Aha. Trekeri çıxartmalıyıq, deyir. Çıxardacaq və rahat nəfəs alasız. Deyir, qızda Android-dən hamısında treker var, GPS treker kimi. Android-dərin hara getdiyini oradan müəyyən eləmək olur. Qız isə burada gözləyə bilər. Yox, hər yerdə mənləndir. Nəsə xoşuma gəlmədi. Bax, kişinin danışığından da xoşuma gəlmədi. Davranışından da. Kişi deyir, trekeri zad çıxartmaq lazımdır. Nəsə... Gəlin bu tərəfə. Nə lazımdırsa mənim padvalımda var. Padval apar bizi. Yaxşı əlamət deyil. Çıxıb gedə bilərik. Nə var burada? Nəsə da polkalar. Bu xiyar da yanımızdan ayrılmır. Nəsə xoşuma gəlmədi, heç sözdə xoşuma gəlmədi. Amma gedək, başqa seçimiz yoxdur onusda. Burada heç xoşum gəlmədi, o adamdan da xoşum gəlmədi. Gəl gedək, qorxuram. Diqqat, bilirəm. Mən də güvənmirəm. Diqqətli olmalıyıq. Diqqətli ol, örmətli ol. Üzr istəyirəm də dağınıqlığa görə. İşləmə bir yer lazım idi mənə. Trekerlərin çıxarılması qanunsuzdur. Ona görə də narahatdır buralar. Ümid edirəm. Qız qorxmayacaq. Qız nə görür orada?
Gidiyorum Alice. Gide Alice. Ne var ki orada? Gide o tarafa, xahiş edirəm. Neyse, ora açıldı. Ora açıldısa, uyda, xiyar geldi, stolpa geldi yanımıza yine. Stolpa da deyil, şkaft, şvanir. Adını koyduk şvanir. Ben buraya göre. Uyda, bu ne de? Ты не могла бы встать сюда? Олар ора дурасан. Бу не да? Водка. Яшыл нәсе майе кем бер шей ахыр. Үрәк дөнтүләре. Нәсе һеч ләззәт эләмир а мен һеч сүздә. Не диде мене? Диде ярдым бу Златконың макинесенә гир. Гирәк көрәк. Kişi axırımıza çıxmasın. Xəbərdarlıq eləməliyəm, ləzzət eləməyə bilər. Day nə oldu? Konkret təcavüz elədilər. İşin qərib tərəfi bilsən nədir? По каким-то непонятным причинам. Мен bilmədiyim səbəblərdən. Trekerə işləmək söndürülür. Ona görə də onları çətindir tapmaq. Yəni əslində trekeri çıxarmağa bir ehtiyac yoxdur. Nə? Bəs siz demişdiniz. Bəli. İnsanlar çox asan inanırlar istədiklərinə. Siz isə deviantlar вообще safsız. Gəlirsiniz mənə. Hər dəfəki kömək edəcəm sizə. Mən isə sizi sıfırlayıram və satıram. Ya da ki, eksperiment üçün saxlayıram. Nə, məzələnsən də? Yox, xahiş edirəm, sıfırlamayın. Kara. Aa, uşaq vəb şey, yadımdan çıxıb. Bir yerə bağlı onu. Sonra onunla maraqlanıram. Alisa! Hayır, Alisa! Ana olmaq istəyən deviant, pay səni deyir. Uy da nə necə şirindir və necə də axmaqcasına da. Saz son vermək vaxtı gəldi. Xiyarsan əsən. Ay səni. Yox. Nə sələməliyəm? Ayda. Вообще, arzular buna gətirib çıxarır. Bu yollar həmişə bir dənədir. Ayda, məzələnsən dəm. Ayda, nə də səhv elədim ki mən? Ayda, mən nə eləyə bilərəm bəs indi? Kera. Hafıza bozukluğu saptandı. Hadi, elə bil anan səni unutdu. Anan elə bil birinci zəfər görür səni. Kara, nə qarırsan o? Canına Kera ölsün, Kerasız qal. Ay, qızı itələdi. Ay, xiyar, kömək elə də. Ay, mən də sən kimi robotam da. Kera, Kera. Amıx, kömək elə, nə olar, Pabratski, şkaf. Şvanir. Görüş otağına gələrsən. Aç ki gəlim də. Nə oldu? Sıfırlandım. Kaçmaq üçün bir yol bul. Bulmağına bulum da ay sənin içinə bəhməz. Qısa dəvrə yaptır. Bu bir variantdır. Nətər yaptırım? Ayda faiz azdır. Bu nədir? İt. İtələ. Nə var onun içində? Davay, davay, davay. İtələ görəm nə var içində. Başqa, başqa, başqa amıq. Ağ qan. Ey, mavi qan. 54 faiz. İt. Davay, davay, davay. İtələ görəm nə var. Davay, davay, davay. Tez itələ. Belə.
Ay içine bəhməz. Aha. Mavi kablo. Davay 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 davay. Davay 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 davay. Qopar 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 qopar. Aha ah. Çek. Nə oldu? Alınmadı. Yeşil kablo gözdə. Yeşil kablo. Davay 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 davay. Yeşil kablonu çək. Qəşək. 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 Error. Qəşək, qəşək qutardıq özümüzü. Kendini at. Bir dənə də A. Bir dənə də A. Bir dənə də A. Davay, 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 davay. Bir dənə də A. Qəşək. Ayda, pox kimi dəydik yerə. Qalx. Çox həyəcanlı da öz aramızdı. Hafizə bozukluğu onarıldı. Qarşısı alındı demək yəqin, hə? Alisi bul. Aa, biraz artisti eləməli olacaq, hə? Güya biz sıfırlanmışıq. Yoxsa? Aha. Bu nədir? Qıllı kimsə. Kimdə o belə qıllı gəzir öz-özünə? Adam yoxsa robot? Nəsə qəribə bir şeydi, başa düşmədim. Bu nədir? Bizə kömək elə. Hüzrə yat. Mən də sizin kimi robotam, amma mənə dəyməyin. He, yox. Bu ola bilməz. Həqiqət ola bilməz. Nə az, nə ola bilməz? O bizlə oynamağı sevir. Əyləncə üçün. Prost əyləncə üçün monsterlar düzəldir. Ona bax, nə günə qoy bunları. Amma əsl monster olan kimdir? Əsl canavar. Gör o bizlə nə ayırır. Qorxunc məxluq deyək də buna. Məxluqlar yaratmağı sevir, deyir, mırta. Nəysə, qapınızı açdım da anasını ağladarsınız. Bu nədir? Ayda, buna bax. Nə də cındır adam da. Mırta gör nələr eləyir. Mırta androidlər sökür. Qəribə, eybəcər məxluqlar yaradır özü üçün. Oynamaq üçün, mırta. Mən bacardığımı elədim. Luther. Luther. Bəvət, Slatko. Mən bir 10 dəqiqə lazımdır bu. Baxım, görün, balaca uşaq nə işə yaraya bilər. Alisi bulmadan da qaça bilərəm əslində. 10 dəqiqə gətirəcəm qızı. Qapı bağlıdır, yaxşı. Başa düşdüm. 10 dəqiqə vaxtımız var. 10 dəqiqəyə qədər mən tapmalıyam qız hardadır. Ay içinə bəhməz. Ay içinə bəhməz. Mən qızı oradan tapım indi. Deməli, o şey xiyar yuxarı qalxdıq. Deməli, qız oradasa buralardadır. Aha, bu çöldür. Alisi hala, Alis hala içəridir. Ayda, Alissiz qaça bilmirik. Nəysə, başa düşdük. Qaçmaq haradadır bəs, qaça bilmirəm. Buralarda deyil. Ayda, ayda, vaxt azalır, vaxt azalır. Alis haradadır, Alisin ağzına pox. Mən yuxarı qalxmalıyam. Başqa yol yoxdur onsuz da. Başqa yol yoxdur. Aha, otaqlar var itə tök qədər. Aha, Alisi bul. Ora girmək olmaz. Buralar yoxlamalıyam.
Uyda. Bu nədə? Aha, o tərəfdə nəsə var. İşləyir elə bunlar. Hər cür anormal adam var da deyirəm. Hələ buna bax. Burada nə eləyirsən? Sakitləş, amıq, sakitləş, sakitləş. Nə eləyirsən? Məni söndürməyəsən? Yox. Yox. Yox, eləyənməzsən. Anlaşma. Gəl azlaşaq. Səssiz qalasan, bıraxsam. Evet, evet, söz verirəm, səssiz olacam. Amma məni söndürmə. Bağışla. Təbii ki, yox. İndi bu bizi suqalamayacaq ki. Oyda! Ah! Zarətka qoyub xiyar öz... Mən... Üzgünəm. Qız haqqında. Qıza görə. Bıraxırsan mən amıq. Aa, yox, heç nə eləmir ki, prosto. Robot da axı, əmrlərə ancaq tabi ola bilir, başqa heç bir şey. Oxu, aa, oxumaq vaxtıdır it qızı, bırax əlindəkini. Bırax. Uyda, bu nədə la? Onu açdıq onsuz da, deyən bu. Qız ardadır. Aha, kamin. Vaxt nə qədəmdir? Uy bilə, 8 dəqiqə. Gözə. Kontrol et. Burada nə var ki, kontrol eləməli? Hə, və məqsəd. Aha, deyir, soyğun oldu, balaca qızla android soydu, deyən başa düşmədi, bundan oğraşdıq, biz soymadıq axı işinə. Biz heç kimi soymadıq yadınızda, amma adını qoydular ki, soymuşuq. Bəlkə qız buradadır, başqa yolunu bilmirəm çünki dayı. Hə, tapdım Alisa, şükür. Alisa. Kera. Kera, mən xatırlayırsan, az hədə səni unutmaq mı olar? Unutmaq mı olar səni? Çox üzgünəm, deyir. Düz deyirdim, bura gəlməməliydik. Getməliyik, xilas olmalıyıq. Mənim arxamda get, amma sakit. Yaxşı mı? Məncə aşağıda qapılarını açdığımız o robotlar var, o kişinin axırına çıxacaq. Alice bulundu. Lüter! Evet, Zlatko. Burada işim bitti. Uşağa get gəti. Yaxşı, Zlatko. Uyda, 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 içine bəhməz, uyda, içine bəhməz. Gid, vay, vay, gir ora. Saklan. Saklan nədə, amıq. Zlatko! Nədə? Uşaq qız getmiş. Ay, deyir, itə bilməz də, deyir, aradasa gizlənib. Nə gezdirsən, davay, axtar. Tapdı bizi. Nə tez? Xiyar! Şıxvanır! Oyda, aaa! Uy bilə. Oyda, da, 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 dən, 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 dən! Tuvaletə!
Давай, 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 бля, Headzan, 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 Headzan. Бля, Headzan. Headzan. Ayda. Давай, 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 давай. Çöp olun şvaneri. Robot bizə xilas eləsin də, nə olar, xilas elə də robot. Qəşək. Uyda, son moment, son moment, son moment bastım. Uf, nə dəydi. Bir dənə də, aha, şvaneri də döyür, şvaneri çox uğraşdı, özünüz gördünüz. Bir dənə belə qəşək şvanerin təsarifatı getdi arada. Bir dənə əyil. Bir dənə bundan da var əyil. Bir dənə bundan əyil. Bizə risk düymə dəyişməsin. Qəşək. Bir dənə də. Oyda, nə həyəcan, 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 öləm ola. Öləm amıq. Arxa qapı, arxa qapı, arxa qapı. Arxa qapı, ay sağ ol. İncəməz yoxladıq çünki arxa qapı işləyirdi. Da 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 da. Allah ürəyim dayandı ya burada. Alisa. Get Alisa, davay qaç. Sən buraxmayacam. Bir amıq it qızı it qaç. Uyda. Я предупреждал. Мечты всегда ведут меня. Mən demişdim. Xatirələr həmişə axırı pox olur. Sən qulaq asmamışdın. Aha. Nə varsan amıq? Davay, çəkil qabağımdan. Yox. Bu dəfə yox. Qabağımdan çəkil, yoxsa deşik açacağam. O, bu nə cürət? Hoppa, dedim bunu anasını ağladacaqlar. Bu nədir? Siz kim? Sizi kim buraxdı? Mənə dəyməyin. Uzaq durun məndən. Mənə tabi olun, mən sizin sahibinizəm. Sahibi. Neyse, söy söymüyorum da, boşa çıxdınız da. Qəşək. Qəşək, qəşək. Yo, şvaner. Əlasan, öpürəm səni. Yaxşı şvaner çıxdın sən axırda. İnsaflı şvaner çıxdın. Mən istəmirdim sizə zərər vermək. Mən proqramım tabi olmaq idi. Amma baxdım qız necə özünü təhlükə atır səni xilas edəndə. Və ilk dəfə elə bil gözüm açıldı. Mən elə bil aydınlandım. Ola bilə, başa düşürəm, mənə güvənməməlisiniz bu boyda şeydən sonra. Amma bilirəm sizi sərhəddən kim köçürə bilər, ötürə bilər. Mən sizi aparacam. Qoruyacam sizi. Səni və uşaqlığı. Uşaqlığı. Səni və uşağı. Ufaqlığı. Yaxşı. Sənə güvənirəm. Mən elə qorxurdum ki, səni itirməkdən. Çox möhtəşəm momentdir, yəni deyim sizə. Və şokolad rəngində şvanerin sayəsində xilas olduq. Escape the Manor. Xilas olduq. Bəli, bizə yazdı ki, Zors xilas olduq. Bu arada fikir verin, burada nə qədər variantlar var idi. Yəni, ölə bilərdik də, başa düşürsünüz. Burada vəbşə oyun bitə bilərdi yəqin ki. Çünki bilmirəm, bax fikir verin. Kovalama başladı, buradan tutu, xilas olduq. Canavarlar Zlatkoya pusu qurar. Deməli, biz o canavarları açmaya da bilərdik. Onda da Zlatkonu qara yəqin öldürərdi. Buna baxın, nə qədər variant var. Masa altına saxlan. Saxlanmasaydıq, başqa yollar var idi. Fikir verin. Uyda. Çox, çox, çox həyəcanlı bölüm idi. Çox həyəcanlı momentlər idi. Məncə, burada kifayət eləyər. Məncə kifayət eləyər. Artıq sizlə burada sağollaşıram. Növbəti videolarda görüşənə dək. Trigentaseptom kanalına baxırdınız. Like atmağı, rəy yazmağı unutmayın. Hələlik.